Və ət məhsulları sarıdan da problemimiz olmayacaq. Belə ki, Gigiyena və Epidemiologiya Mərkəzi və Baytarlıq İdarəsinin əməkdaşları monitorinqlərin sayını artırıb. Səhiyyə Nazirliyinin Gigiyena və Epidemiologiya Mərkəzi 1-ci Avropa oyunları ilə əlaqədar gücləndirilmiş iş rejiminə keçib. Mərkəz oyunlara hazırlıq ərəfəsində şəhərin ümumi təmizliyini, eləcə də paytaxtdakı İAŞ obyektləri, ərzaq məhsullarının satıldığı ərazilərdə sanitar gigiyenik qaydaların gözlənilməsinə nəzarət edəcək. Nazirliyin Dövlət Sanitariya Xidməti artıq dünərxanalarda, restoranlarda, kafelərdə reydlərə başlayıb. Qanunsuz fəaliyyət göstərən, sanitariya qaydalarını kobud şəkildə pozan, eləcə də toz torpaqlı yerlərdə fast food, pirajki, bulka kimi qida məhsulları satan obyektlər bağlanacaq. Gələn qonaqlar həm də yerli deməli vətəndaşlarımız burada iştirak edəcək. Bunların qidalanmasının təşkil olunması, su təchizatı və s. bu sahələrdə nəzarət işini həmin o təşkilat komitəsinin planları üzərində, yəni o planlara uyğun olaraq bizimlə birlikdə deməli daimi biz bir yerdə oluruq və onların planı əsasında yerlərdə deməli reydlər keçirilir. 1-ci Avropa oyunları ilə əlaqədar Kənd Təsərrüfatı Nazirliyi yanında Dövlət Baytarlıq Nəzarəti Xidməti isə artıq mayın 1-dən gücləndirilmiş iş rejimindədir. Tək paytaxt yox, turizm infrastrukturunun inkişaf etdiyi Qəbələ, Şəki, İsmayılı, Şamaxı və Qusar rayonlarındakı baytarlıq idarələri iş başındadırlar. Baytarlıq idarələri heyvanların, heyvan mənşəli məhsulların və xam malın ticarəti aparılan bütün yerlərdə nəzarəti gücləndirəcək. Bütün bunlar komplet şəkildə baytarlıq idarələrinin rəislərinin nəzərinə çatdırılıb və yüksək səviyyədə olimpiadaların keçirilməsi müddətində baytarlıq nəzarətinin həyata keçirilməsi gözlənilir. Kəsim məntəqələri yeni uniformada keçəcəklər. Yəni, eyni zamanda həmin kəsim məntəqələrində kafelləşmələrin yüksək səviyyədə həyata keçirilməsi tapşırılır. Ticarət üçün xüsusi ayrılmış yerlərdən kənarda və dövlət baytarlıq nəzarətindən keçməyən heyvan mənşəli məhsulların və xam malın satışının qarşısı isə alınacaq. Yoxlamalar zamanı bazarlarda baytarlıq sanitariya ekspertiza işlərinin aparılması keyfiyyəti də artırılacaq. Mal bazarlarında, eləcə də kənd təsərrüfatı məhsulları satılan ticarət mərkəzlərində baytarlıq sanitariya qaydalarına əməl edilməsi təmin olunacaq.